Dövlət Təhlükəsizlik Xidməti, Azərbaycan Respublikasının Xarici Kəşfiyyat Xidməti və Azərbaycan Respublikasının Dövlət Sərhəd Xidmətində zabitlərin həqiqi hərbi xidmətinə könüllü daxil olan vətəndaşlar birbaşa kadr zabit heyətinə keçiriləcəklər. Bu, Prezident İlham Əliyevin imzaladığı hərbi vəzifə və hərbi xidmət haqqında Azərbaycan Respublikasının qanununda dəyişiklik edilməsi barədə qanunun tətbiqi və hərbi vəzifə və hərbi xidmət haqqında Azərbaycan Respublikası qanununun tətbiqi və Azərbaycan Respublikasının səfərbərlik və hərbi xidmətə çağırış üzrə dövlət xidməti haqqında əsasnamənin təsdiqi barədə fərmanda dəyişiklik edilməsi haqqında fərmanda əksini tapıb. Fərmana əsasən Dövlət Təhlükəsizlik Xidməti, Azərbaycan Respublikasının Xarici Kəşfiyyat Xidməti və Azərbaycan Respublikasının Dövlət Sərhəd Xidmətində birbaşa kadr zabit heyətinə könüllü daxil olanlar üçün hərbi xidmətə daxil olmaları barədə əmrin imzalandığı gün həqiqi hərbi xidmətin başlanğıcı sayılacaq.